İmişlidə fərdi yaşayış evi yanıb. Hadisə ötən gün axşam saatlarında İmişli rayon Bəhrəmtəpə qəsəbəsində qeydə alınıb. Qəsəbə sakini 61-ci il təvəllüdlü Əliyev Əli sahib Sərdar oğluna məxsus evdə başlayan yanğın anidən güclənib. Yanğın zamanı xəsarət alan olmasa da evin bir çox hissəsi yanıb. Hadisə yerinə İmişli rayonundan 2 yanğın söndürən Cəbrayıl rayon Köşkün qəsəbəsindən isə 1 yanğın söndürən maşını cəlb edilib. Alov söndürülüb, 5 otaqlı evin 3 otağı yansa da, digər 2 otaq eyni zamanda evə piçik olan digər qonşunun evi yanğından xilas edilib. Fakt araşdırılır.